Amatınız xeyir olsun, Realda Enter vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Prezident İlham Əliyevin sədirliyi ilə bu ilin birinci rübünün yekunlarına dair keçirilən müşavirədə ölkə rəhbəri mühüm mesajlar verdi. Eyni zamanda bir sıra qurumların da qarşısında çox mühüm tapşırıqlar verdi. Həmçinin müşavirədə Ermənistanın işğal dövründə Azərbaycanın ərazisində ekoloji terrorun həyata keçirdiyi də vurgulandı. Təbii təfərrüatları müzakirə edəcəyik. Studiyamızın qonaqları var. Qonaqlarımız isə Meliorasiya və Su Təsərrüfatçı Səhmdar Cəmiyyətinin nümayəndəsi Məmməd Əsədov və Ekoloji və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttərzadədir. Hər biriniz xoş gəlmişsiniz. Studiyamızda qonaqsınız bu günləri və çox mühüm bir məsələ ətrafında müzakirə aparacaq. İlk olaraq istərdim, Məmməd müəllim, sizinlə başlayaq. Cənab Prezidentin müşavirədə səsləndirdiyi çox mühüm mesajlar vardı. Onlardan biri də Qarabağ ərazisində ermənilərin ekoloji terror həyata keçirməsi, eyni zamanda Azərbaycan çaylarından, su anbarlarından vəhşicəsinə onları istismar etməsinə toxunuldu. Bu barədə fikirlərinizi öyrənmək istərdim. Təbii Qarabağın su ehtiyatları boldu digər rayonlarımıza nisbətdə. Həmin bu çaylarımızdan, anbarlarımızdan istifadə üçün, onların mühafizəsi üçün hansı işlər həyata keçirilir? Çox sağ olun. Bəli, keçən müşavirədə möhtərəm prezidentimiz İlham Əliyev cənabları çox Qarabağ işğaldan azad olmuş əraziləri, su ehtiyatları və onlardan istifadəsi barədə adət tapşırıqlarını vermişdi. Məlumat üçün bildirim ki, İşğal zonasında Azərbaycanın çox mühüm meliorasiya su təsərrüfatı obyektləri qalmışdı. 6400 kilometrdən çox kanalımız, 9 su anbarımız, 14 kiçik su tutarı, cəmi bunların 607 milyon kub metr su həcmləri var idi. Dediyiniz kimi, erməni qəsbkarları tərəfindən digər işğalda olan ərazilərin də meliorasiya su təsərrüfatının demək olar ki, tamamilə dağıtmış, ekoloji terroru hətta belə hidrodiversiyalara məruz qoymuşdur. Bunun nəticəsi olaraq bizim ikinci böyük vətən müharibəsindən sonra biz dərhal ilkin olaraq tələb olunan ərazilərdə meliorasiya su təsərrüfat obyektlərinin bərpası işlərinə başladıq. Bu məqsədlə birinci növbədə biz su qovşan hidroqovşağından bizim Bərdə, Tərtər, Göranboy, Yevlax rayonlarına suyun verməsi üçün ilkin tədbirlər, təmir bərpa işləri apararaq hidromexanika abadanlıq əsaslı təmir bərpa etməklə biz su verməsini həyata keçirə bildik. Amma bildiyiniz kimi layihə çıxışlarının aparılmasına müəyyən gecikmələrə yol verilirdi. Bunun da səbəbi ilk növbədə o ərazilərin minalardan təmizlənməsi üçün bu tədbirlərin görülməsi tələb olunurdu. Bundan sonra biz bir neçə su anbarlarında, o cümlədən Köndələn çay üzərində olan 3 su anbarımızda, Xaçın çay su anbarında, su qovşağında biz layihə sənədlərini hazırlayaraq bu işlərə başlanmaq qədər. Hətta möhtərəm prezidentimiz 2021-ci ildə birinci xanım Mehriban Əliyev ilə birlikdə Füzuli rayonunda olanda aşağı Köndələn çayı baxış keçirmiş və öz tapşırıqlarını vermişdi. O qeyd elədiyi kimi, bəli, ermənilər işğal müddətində su anbarlarımızdan su tələb olunmayan müddətlərdə suları buraxır və bizim əhalini qorxu təşviş içərisində saxlayırdı. Azərbaycanın o ərazilərində suya tələb olunan vaxtlarda isə suyun qarşısını alırdı. Demək lazımdır ki, bu su obyektləri, işğal zonasında yerləşən su obyektləri təkcə işğal zonası ilə kifayətlənmirdi. Bu su obyektləri yalnız Ulu Öndərin vaxtında 1976-cı ildə tikilmiş Tərtər hidroqovşağı, yəni su qovşan və sərsən su anbarı, nəinki işğal zonasında yerləşən ərazilərin, hətta onunla qonşu olan rayonların 100 min hektara qədər əkin sahələrini suvarma suyu ilə təmin edirdi. Amma işğal dövründə bu suların qarşısı alındığı üçün kənd təsərrüfatımıza, o cümlədən iqtisadiyyatımıza küllü miqdarda ziyan dəymişdi. Biz bu işlərin qeyd elədiyimiz, möhtərəm prezidentinə qeyd elədiyi kimi su qovşan, Xaçın çayı, 3 ədəd Köndələn çay su anbarında layihə sənədlərini hazırlayaraq hazırda biz onların mövcud qanunvericinin tələblərinə uyğun razılaşdırmaqla indi tikinti padraşısının seçimini aparırıq. Yaxın günlərdə bu işləri başa çatdıraraq biz o təmir bərpa işlərinə başlanacaq. Bundan başqa bilirsiniz ki, Araz çayı üzərində İranla bizimki
böyük su anbarımız inşa olunub, bizim işğal zonasında olduğuna göre o arazilerden biz yani suyun necə istifadə edilməsini fikirləşirik. İndiki işğaldan azad olunduğuna göre biz Qız Qalası hidroqovuşağından biz magistral kanal 50 kub magistral kanal dikməklə bizim aşağı ərazilərdə yerləşən 252 min hektar əkin sahələrimizin su təminatını yaxşılaşdırmasına, Cəbrayıl rayonunun özündə 12 min hektar yeni suvarılan torpaqların istifadəsinə imkan yaratmışdı. Biz bu yaxınlarda bu işlərə başlayaraq, layihə işlərinə başlayaraq bu kanalın tikintisi üçün kanalın tikintisini məsələçi şirkət cəlb etməklə kanalın tikintisinin layihə sənədlərini hazırlayıb tamamlamaq ərəfəsində. Eyni zamanda bilirsiniz ki, veya da qeyd elədiyiniz kimi işğaldan azad olmuş ərazilərin bol su ehtiyatlarına malikdir. Bununla bərabər mövcud su anbarlarının, su təsərrüfatı obyektlərinin təmir bərpası və yenidən qurması tikintisi ilə bərabər biz onların inkişafı üçün yeni su anbarlarının tikintisi məqsədi ilə araşdırmalar aparmışıq və konstruktor layihə hazırlayaraq aidiyyəti üzrə Nazirlər Kabinetinə təqdim edilmişdir. Bu su anbarlarından biz Bərgüşat çay üzərində bir yeni su anbarının tikintisini, Həkəri çay üzərində su anbarının tikintisini nəzərdə tutub, bu həm suvarma suyu, əkin sahələrinin suvarma suyu ilə təmin edilmək, eyni zamanda Ağdam rayonunun, Ağdam şəhərinin, eləcə də Arazbay yerləşən rayonlarının içməli su əhalisinin içməli su ilə təmin edilməsində çox mühüm rol oynayacaqdır. Təşəkkür edirəm sizə və istərdim Rasim müəllim sizlə davam edək verilişimizi. Az öncə də biz vurğuladıq ermənilərin Azərbaycan işğal altında saxladığı ərazilərini ekoloji terora məruz qoymuşdu. Çaylarımız, su anbarlarımız burada vəhşicəsinə istismar olunurdu. Xüsusən də bunlar isə Oxçayı misal göstərmək olar. Bununla bağlı istərdim sizin də fikirlərinizi öyrənək. Oxçayla bağlı mövcud durum nə yerdədir? Çox sağ olun. Məsələ bundadır ki, təkcə Oxçay yox, ümumiyyətlə Cənab Prezidentin qeyd etdiyi kimi bütün çaylarımız da işğal altında olubdur. O konkret olaraq belə deyək, işğal altında olunmaqdan başqa bayaq Məhəmməd müəllim dedi ki, bizim su ehtiyatlarımızdan istifadəyə imkan verilmirdi. Və yəni ki, həm kəmiyyət, həm keyfiyyət cəhətindən su ilə bağlı terrora məruz qalmışdı Azərbaycan xalqı. O cümlədən dediyi kimi bizim anbarlardan istifadənin qarşısının alınması, qış aylarında suyun buraxılması və deyək ki, su basma hallarının baş verməsi, torpaqların, ərazilərin, yaşayış məntəqələrinin aşağıda yerləşən deyək ki, məntəqələrin su altında qalması, eroziya, torpaq eroziyasını gətirib çıxarırdı. Yay aylarında da lazım olanda suyun verilməməsi, su çatışmazlığı nəticəsində bu eroziyanı biraz da artırıb səhralaşma proseslərinin getməsinə zəmin yaradırdı. Və həmin məsələni mən nəyə görə gətirirəm ki, biz təkcə milli səviyyədə deyil, beynəlxalq səviyyədə də bu təsdiq olunmuş faktlardır. O cümlədən Su Qovşan və Tərçər çayı ilə bağlı Avropa İttifaqı Parlament Assambleyasının xüsusi məruzəsi orada konkret olaraq qeyd olunmuşdu, bəyan olundu ki, Ermənistan həmin ərazilərdə əhalinin, yerli əhalinin sudan məhrum etmək prinsipinə son qoymalıdır. O cümlədən də Oxçay çayı ilə bağlı, yəni ki, Cənab Prezidentin də dediyinə görə ekoloji fəlakət, yəni Oxçayı elə vəziyyətə salıblar ki, yəni ki, onun bərpası üçün çox böyük müddət lazımdır. Və bunun səbəbi nədən ibarətdir? Dağ mədən sənayesi ilə bağlıdır. Mis, Qafan və Qacaranda yerləşən mis saflaşdırma və mis balibdan kombinatlarının fəaliyyəti ilə bağlıdır. Çünki həmin kombinatlarda əmələ gələn, deyək ki, sənaye tulantıları heç bir təmizləmə keçmədən uzun müddət ərzində, uzun illər ərzində həmin çaya axıdılmışdır. Ondan başqa Qafan, Qacaran və digər yaşayış məntəqələrinin həm məişət çirkab suları, həm təsərrüfat və sənaye tulantı suları da eyni zamanda çirklənmədən, heç bir dezinfeksiya olunmadan həmin çaylar axıdıldan görə bütün dünya o qadrları görübdür. Sarı rəngdə gedən axan çay. Yəni ki, buna görə də biz prinsipi işğalda azad olunmuş ərazilərdə həmən monitorinqlərin bərpasına başladıq. Ərazinin su ehtiyatlarının dəyişmə tendensiyasının izlənməsi, hidroloji proqnozların verilməsi, suların
kəmiyyət və keyfiyyət göstəricilərinin nəzarət olunması üçün mütəmadi monitorla keçilir. Xüsusi diqqəti də sözsüz ki, biz Oxçaya yönəltmişik və təkcə milli yox, həm də beynəlxalq laboratoriyalar tərəfindən həm su, həm dip çöküntülərinin analizi aparılır və bu bizə deməyə imkan verir ki, həmin sular son dərəcə çirklidir və əsasən də ki, əsas bizim problemimiz ağır metallarla, mis, molibden, xrom, dəmir və digər zərərli ağır metallarla son dərəcə çirklənir. Yəni ki, bir sıra hallarda 10 dəfələrlə normadan artıq səviyyədə. Buna görə də biz müxtəlif səviyyələrdə, müxtəlif platformalarda bu məsələləri qaldırmışıq. Beynəlxalq deyək ki, qurumların bu sahədə deyək, çox tərəfli ekoloji müqavilələrin, konvensiyaların, kadibitlərin və digər deyək, aidiyyəti təşkilatların diqqətini bu məsələyə, bu problemə yönəltmək üçün demək tədbirlər görülür və biz düşünürük ki, biz buna nail ola biləcəyik. Yəni Ermənistan tərəfindən həmin çayların çirkləndirməsinin qarşısını almağa. Təşəkkür edirəm. Mən istərdim cənab prezidentin müşavirədə səsləndirdiyi digər bir məsələyə də toxunaq. Burada xüsusilə də Xaçın çayın təhlükəsizliyi ilə bağlı olan məsələ idi. Cənab prezident orada da vurğuladı ki, Xaçın çayın təhlükəsizliyi məhz Fərrux yüksəkliyinin əldə olunmasından irəli gəlirdi ki, hansı ki artıq Fərrux yüksəkliyi bizim nəzarətimizdədir və artıq Fərrux yüksəkliyini tanımayan dünyada heç bir ölkə qalmayıb. Təbii bu da birbaşa Xaçın çayın təhlükəsizliyinin tam qarantı hesab eləmək olar bunu. Əhməd müəllim, sizinlə davam edək. Çox düzgün belə müşavirədə də möhtərəm prezidentimiz bunu xüsusi vurğuladı. Xaçın çay su anbarının həm layihə axtarış işlərinin aparılmasında, biz də həm də onun istismarında bu Fərrux yüksəkliyinin alınmasının çox böyük əhəmiyyəti var. Məsələn, Xaçın çay birbaşa elə Fərrux dağına söykənmiş bir su yerləşmiş, ona yerləşmiş su anbarıdır. Məhz bizim Fərrux dağının götürülməsi bizim gələcəkdə həm Xaçın su anbarında bərpa işlərinin aparılmasında və onun gələcəyində səmərəli istismarında çox mühüm rol oynayır. Biz həmin qeyd elədiyim kimi Xaçın çay su anbarında layihə sənədlərini hazırlamışıq və ondan su götürən 7 kilometr uzunluğunda kanalla birlikdə təmir bərpa işlərinə başlayacaq. Bundan başqa Ağdam rayonunda yerləşən Ağdam kənd su anbarının da biz təmir bərpa işlərini nəzərdə tuturmuşuq. Lakin biz müraciət eləmişik, o ərazilərin də minadan təmizləndikdən sonra bu işlərə başlayır. Və qeyd elədiyim kimi birinci növbədə biz su qovuşan hidroqovuşağının təmir bərpası, ondan su götürən 5-12 kilometr kanalın, Maçda kanalında təmir bərpası nəzərdə. Bununla bərabər o su qovuşan su anbarının işğaldan azad olunması bizə imkan yaradır ki, Tərtər çay sol sahil kanalı ki, hansı ki var, 5 dənə rayonun ərazisini 30 min hektara qədər əkin sahələrini suvarma suyu ilə təmin edir. Biz onun layihə sənədlərini tamamlayaraq yaxın günlərdə onun bərpa işlərinə başlayacaq. Bundan başqa Melarasiya su sərfatı açıq səhmdar cəmiyyəti olaraq biz Ağdam rayonunun baş planına uyğunlaşdırmaqla bu işğaldan azad olmuş ərazilərdə Melarasiya su sərfatı obyektlərinin bərpası və inkişafı üzrə tenderlə məsələçi şirkət cəlb edilmişdir. Türkiyə tanınmış şirkətləridir. Yəni onun layihə sənədləri hazırlanmaqla müasir tələblərə cavab verən bu ərazilərdə Melarasiya su sərfatının bərpa müşavirədə qeyd olunan kimi suvarma su mənbələrinin müəyyən edilməsi və bu ərazilərdə yerləşən Melarasiya su sərfatı obyektlərinin bizim mövcud digər ərazilər olan su sərfatına inteqrasiya olunması birinci növbədə bizim qarşımıza duran ən mühüm məsələlərdən biridir. Məlumunuz oldu ki, bu yaxınlarda biz İsrail şirkətlə də bir müqavilə imzalamışıq. Məhz İsrail şirkət tərəfindən bu inteqrasiyalı idarə etmə, su sərfatının idarə edilməsi məsələləri burada özü əksini tapacaqdım. Həm də biz müasir tələblərinə uyğun olaraq bu ərazilərdə ağıllı su sisteminin yaradılması məsələləri də bizim məsələçilər qarşısında qoyulub ki, ağıllı su sistemi yaradılsın. Bu ərazilərdə müasir tələblərə cavab verən şəkildə biz yeni
Eyni zamanda da yeni su mənbələrinin aşkar edilməsi üzrə burada tədbirlər həyata keçiriləcəkdir. Təşəkkür edirəm. Rasim əlim, istərdim digər bir məsələyə də aydınlıq gətirək. İşğaldan azad olunmuş ərazilərimizdə su ehtiyatlarının qiymətləndirilməsi üçün hansı addımlar atılır? Bu istiqamətdə hansı işlər görülür? Birincisi, sözsüz ki, su ehtiyatlarının idarə olunmasının normal həyata keçirilməsi üçün su ehtiyatları barədə kifayət qədər dəqiq məlumatlar olmalıdır. Ona görə də işğaldan azad olunmuş ərazilərdə minalardan təmizlənmə prosesini nəzərə alınaraq artıq yaxın zamanda deyək, bütün demək olar ki, əsas çaylarda hidroloji, avtomat hidroloji məntəqələrin qurulmasına başlanılıb. O, qısa zamanda 11 hidroloji məntəqə qurulacaq. Onların yerləri hazırlanıbdır. Artıq bir hissəsi qurulma üzrə, bir hissəsinin deyək ki, hazırlıq işləri tamamlanıbdır və yaxın zamanda hər 11-inin istifadəyə verilməsi gözlənilir. Bu nəyə görə bizə lazımdır? Biz bayaq qeyd etdiyim kimi su ehtiyatlarının qiymətləndirməyə bizə imkan verəcək və eyni zamanda həmin deyən kimi həmin su ehtiyatlarının deyək bizim ümumi ölkənin su ehtiyatlarına inteqrasiyalı baxılmasına biz burada əsas məsələ nədən ibarətdir? Əsas məsələ ondan ibarətdir ki, Cənab Prezidentin vurguladığı bir neçə məqam var ki, hansı ki bu dəqiqə oradakı su ehtiyatları, oradakı fəaliyyət üçün kifayətdir. Amma ki, Cənab Prezident uzağa baxmaq istəyir. Cənab Prezident əkin sahələrinin daha da genişləndirilməsini orada qeyd elədi. Əkin sahələri məhsuldarlığı artıra biləcək istənilən layihələrin həyata keçməsini qeyd etdi. Konkret olaraq bunlara mütləq maliyyə vəsaitlərinin ayrılmasının yəni ki, zəruriliyini vurğuladı. Yəni ki, ölkə rəhbəri tərəfindən gələcəkdə kənd təsərrüfatının, əkinçilik sektorunun sürətli inkişafı, əhalinin sürətlə həmin ərazilərə köçməsi və istifadənin, sudan istifadənin artması nöqtəyi nəzərdən, gələcək perspektiv nöqtəyi nəzərindən su ehtiyatlarının qiymətləndirməsi və onların gələcək su ehtiyatı fondlarının, əlavə fondların yaradılmasını ona görə qeyd edibdi və ona görə də biz bu deyək ki, müddət ərzində su ölçmə cihazlarımızın hidroloji məntəqələrini bərpa etdikdən sonra onu qeyd etməyə çalışırıq ki, həmin ərazilərdə bizim çoxlu hidrometeoroloji, hidroloji, aeroloji və digər deyək müşahidə sistemlərimiz var. Onlar hamısı darmadağın oldu. Yəni biz onları yenidən qurmağa çalışırıq və minadan təmizlənmə prosesi bizə imkan verən sürətlə biz bunları edirik və mən düşünürəm ki, yaxın zamanda bizim oradakı olan deyək ki, 14 əsas çayımız var, bir neçə böyük gölümüz var, orada külli miqdarda təbii su ehtiyatlarımız var, yataqlarımız var, 26 yatağımız var orada, onların bir hissəsi mineral yataqlardır, bir hissəsi termal mineral yataqlardır, şirin su yataqlarıdır və digər yataqlar. Yəni bunların hamısının öyrənilməsi işləri indi gedir. Həm yeraltı su ehtiyatlarının qiymətləndirilməsi, həm yerüstü su ehtiyatlarının qiymətləndirilməsi sistemə dəyişik gedir və biz görürük bu həmin ərazilərdə yerləşən bütün su obyektlərinin geoloji informasiya sistemləri bazasında elektron xəritələrini də hazırlamışıq. Yəni biz gələcəkdə bu bizə imkan verəcək ki, perspektivdə qarşıda duran məsələləri görək və gələcəkdə prioritet olan sahələrə diqqəti yetirək. Mən hər birinizə tərəfindən təşəkkürümü bildirirəm. Studiyamızda olduz və çox mühüm məsələ ətrafında bir yerdə fikir mübadiləsi apardıq və qeyd eləmək istəyirəm ki, ermənilərin törətdiyi ekoloji terror yalnız Azərbaycan üçün nəzərdə tutulmur, eyni zamanda bəşəriyyət üçün həyata keçirilən ekoloji bir terrordur. Çünki burada təbiətin həm çayları, eyni zamanda canlılar, canlı aləm məhv olur, sıradan çıxır, çaylarımız çirkləndirilir, ekoloji terrora məruz qalır. Bir daha sizə təşəkkür edirəm studiyamızda qonaq olduğunuz üçün. Qiymətli tamaşaçılar, qeyd edeyim ki, Realın TV-də biz Ekoloji və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttərzadə və Melarisa və Təsərrüfat Asistentlər Cəmiyyətinin nümayəndəsi Məmməd Əsədovla birlikdə ermənilərin həyata keçirdiyi ekoloji terroru müzakirələdik. Bizdən hələlik bu qədər, sizə Realı izləməyə davam edin.